Salam Azərbaycan xalqı. Mən Qazax rayonunun Aslanbəyli kəndindən müraciət edirəm. Oğlum Pirməmmədov Sirət Dilqəm oğlu. Bir il yarımdır yıxılıb, fəqərəsi qırılıb. Xahiş edirəm, mənim oğluma köməkdarlıq edin. Bütün şəxslərdə, vəzifəli şəxslərdən, başda prezidentimiz olmaqla, Mehriban xanım Əliyeva, İlham Əliyev, xahiş edirəm, mənim evladıma köməkdarlıq edin. Bütün vəzifəli şəxslərdən. Mənim oğluma köməkdarlıq edin. Bir manat, beş manat fərq eləməz. Xahiş edirəm, mənim oğluma köməkdarlıq edin ki, 27 yaşı var. 27 yaşından kolyaskada qalmasın. Ailəsi belə də qəbul eləmədi. Atdı getdi. Xahiş edirəm, mənim oğluma maddi cəhətdən köməkdarlıq edin. Türkiyəyə buyurublar. Bizim onun maddi gücümüz çatmır. Bütün vəzifəli şəxslərdən, müğənnilərdən, Milli Məclisdən xahiş edirəm, mənim uşağıma köməkdarlıq edin. Nə qədər pul istəyiblər? 50 min pul istəyiblər. İnşallah, Allah köməyiniz olsun. İnşallah, hər şey yaxşı olun. Salam Azərbaycan xanım. Mən Pirməmmədov Sirək Dilqəm oğlu. Qazax rayonu Aslanbəyli kəndində yaşayıram. İl yarımdır ki, yıxılmışam. C5-C6 boyun travması, vəziyyətlə görürsünüz nə yerdədir. Mənim qalxmağım üçün mənə maddi kömək lazımdır. Birinci növbədə Prezident İlham Əliyevdən və onun xanımı Mehriban Əliyevdən kömək gözləyirəm. Müğənnilərdən, dini qurumlardan kömək istəyirəm. Rusiyada yaşayan Azərbaycanlılardan kömək istəyirəm. Türkiyədə yaşayan Azərbaycanlılardan kömək istəyirəm. Və məni tanıyan, məni istəyən Azərbaycan xalqından kömək istəyirəm. Evliyəm, bir qızım var. Qızımın əlini tutub yerməyim məndən ötürü çox şeydir. Mənim yerməyimə kömək edin, mənim qalxmağıma dəstək olun. Bütün Azərbaycan xalqından, dünya Azərbaycanlılardan kömək istəyirəm. Sağ olun. Sizin müalicə almağınızın nə qədər xərc istəyiblər Türkiyədə? Türkiyədə mənim dəvət edirlər. Haradasa 50 min manatsa pul lazımdır. İnşallah düzələr, inşallah sağ-salamat. İnşallah Azərbaycan xalqından kömək istəyirəm. Sağ olun.